Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Kadr arxası verilişinin növbəti buraxılışında sizi salamlayıram. Qonağımız Xəqani Cəfərlidir, politoloq, siyasi şərhçi. Bugün gündəmdə olan maraqlı mövzuları və çoxlarınıza bəlli olmayan məqamları sizə çatdırmağa çalışacaq. Xoş gördük Xəqani bəy. Xoş gördük. Mən də sizi və izləyiciləri salamlayıram. Mən gündəmlə bağlı deyəndə ənənəvi o çeynənmiş bəzi kanallarda olan gündəmi nəzərdə tutunum. Sadəcə bəzi məsələlərdə sizin açıqlamalarınızda heç də hamının açmadığı alt qatlar olur. Onunla bağlı istəyirdim sizdən soruşam. Gəlin birinci o aktual olan Trump məsələsinə baxaq. Trumpla bağlı bir neçə sualım vardı. Johnson gəldi, Zelenski ilə görüşdü. Belə bəyan oldu ki, Johnson Trump'ın fikirlərini, mesajını çatdırdı. Halbuki Johnson bir ara aktiv idi müharibənin ilk dönəmində, sonra yoxa çıxdı sanki, istefa verəndən sonra. Və birdən-birə peyda oldu. Bunun alt qatlarında nələr var? Doğrudan mı Johnson Trump'a etimad edir, yaxud da əksinə mesajını məhz o çatdırdı? Bu günləri Donald Trump'ın Ukrayna siyasətinin əsl mahiyyəti haqqında ciddi bilgilər yoxdur. İstər Johnson açıqladı, istərsə də Trump'ın açıqladığı bir-birinə ziddiyyət təşkil edir. Çünki Donald Trump deyir ki, mən Ukrayna prezidenti Vladimir Zelenski ilə danışarkən ona dedim ki, Rusiya hərb maşını Napoleona və Hitlerə qalib gəlmiş bir hərb maşınıdır, ona qalib gəlmək mümkün deyil. Bu, adamın özünün açıqladığı bir məlumatdır. Johnson isə ikinci şəxsdir. Yəni, birbaşa bu Trump'ın fikirləridir, Trump'ın planıdırmı, bunu demək çox çətindir. Digər tərəfdə, Donald Trump, bilirsiniz ki, peşəkar bir siyasətçi deyil. Bir iş adamı olub, sonradan siyasətə gəlib, amma bütövlükdə siyasətin özünə də uğurlu izdelikalar, biznes müqavilələri kimi baxır və ona görə də konkret demək ki, onun Ukrayna siyasəti nədən ibarətdir, Rusiya siyasəti nədən ibarətdir, çox çətindir. Aydın bir siyasəti yoxdur. Ondan əvvəlki respublikaçıların, yəni Reagançı respublikaçılar hesab olunan qrupun mövqələri aydın idi. Bu, uzun illə, hələ Soyuq müharibə dövründən Rusiya ilə qarşı durmaya hazırlaşmış, Rusiya ilə qarşı durmada siyasi fikirləri, maraqları, mövqələr tamamilə aydınlaşmış bir qrupdur. Hansı ki, hazırda bunun başında keçmiş vitse-prezident Mike Pence, keçmiş müdafiə naziri Çeynənin qızı dayanır. Bunlar da aydın fikirləri olan və Rusiyanı, Birləşmiş Ştatları və bütövlükdə demokratik dünya üçün, azad dünya üçün təhlükə hesab eləyən qruplardır. Amma Trump məsələlərə belə baxmır. Trump istər Putinin, istər Xi Jinpingin, istər Kim Chen In ünvanına kifayət qədər tərifli sözlər, ifadələr işlədir və bunlarla anlaşa biləcəyini, bunlarla hər hansısa bir müqavilə bağlaya biləcəyini dəfələrlə ifadə edib. Baxmayaraq ki, birinci hakimiyyəti dövründə nə Rusiyayla, nə Çinlə, nə də ki, Şimali Koreyla, o cümlədən İranla hər hansısa bir ciddi uğur qazanmış siyasətçi deyil. Məsəl üçün, onun İran siyasəti tamamilə bərbat bir siyasət idi. İranın nüvə proqramı ətrafındakı 5 plus 1 formatından çıxdı, amma buna alternativ heç nə təklif eləmədi. Əgər siz bununla razı deyilsinizsə, təbii ki, buradan çıxa bilərsiniz. Amma buna alternativ, xüsusilə də Birləşmiş Ştatlar kimi böyük bir dövlətin buna bağlı aydın bir proqramı, siyasət olmalıdır. Siz bundan imtina edirsiniz, amma buna əksinə heç nə qoymursunuz. Bu baxımdan da bugünlərə Donald Trump'ın Ukrayna yönəli siyasəti mənim qənaətimcə aydın deyil. Sadəcə olaraq Boris Johnson kimi peşəkar siyasətçilər istəyirlər ki, Donald Trump'ın müəyyən qədər bu proseslərin çərçivəsində saxlasınlar. Yəni, onun tamamilə anti-Ukrayna mövqeyinə keçməsinə yol vermək istəmirlər. Çünki Donald Trump
iki namizətdən biridir. Bu deməkdir ki, təxminən nəzər cəhətdən ən aşağısı 50-50-yə şansı var və bir dəfə artıq prezident olmuş bir adamın yenidən prezident olmaq şansları var. Bu baxımdan London siyasəti ondan ibarətdir ki, mümkün qədər Donald Trump-ı bu çərçivədə saxlasınlar. Amma son zamanlar belə görsənir ki, Böyük Britaniyanın yeni hökuməti ilə Donald Trump administrasiyası əgər hakimiyyətə gələrsə, Donald Trump administrasiyası arasında kəskin fərqlər olacaq. Xüsusilə də vice prezident Vance-in açıqlamalarından sonra hər iki siyasi lider təşkilat arasında faktik olaraq bir gərginlik yaranıb. Bu baxımdan Donald Trump'ın gələcək siyasətinin nədən ibarət olacaq aydın deyil. Amma həm Avropada, həm də post-sovet məkanında belə bir ümid var ki, xanım Kamala Harris Donald Trump'ın yenidən AV sahiblənməsinə imkan verməyəcək. Burada bir məqam qeyd etmək istəyirəm. Prezident Joe Biden 4 il əvvəl seçkidə iştirak edərkən bəyan eləmişdi ki, əsas məqsədi Donald Trump'ın qalib gəlməsindən yol verməmək idi və o zaman o bu məqsədlə nail olmuşdu. Yenə də indi də eyni məqsədlərlə seçkidən çəkildi və vitse-prezident xanım Kamala Harris-i namizəd olaraq göstərdi. Üzr istəyirəm, seçki ilə bağlı danışacaq, amma mən o məqamına hələ davam eləmək istəyirəm. Biden, üzr istəyirəm, Trump dedi ki, əgər Biden olmasaydı, müharibə olmazdı. Əsasən ki, mən buna inanmıram. Bir də deyir ki, mən hakimiyyətə gələrəmsə, 24 saatda Ukrayna-Rusiya müharibəsini dayandıraram, bitirərəm. Amma hansı mexanizmlə istifadə edərək bunu edəcək, bu barədə demir. Bu nə qədər ağlabatandır? Trump, Biden olmasa müharibə olmazdı mı? Birincisi, bu demagogiyadır. O demagog bir siyasətçidir və bütün məsələləri belə demagogiyaya ilə aparır və Amerika Birləşmiş Ştatlarında təxminən seçicinin üçdə biri faktik olaraq belə prosesləri, ümumiyyətlə, nəinki belə prosesləri, hətta Amerika Birləşmiş Ştatlarının daxili siyasəti ilə bağlı məsələlər ciddi analiz etmək qabiliyyətində olmayan kütlədir və o kütlənin belə fikirlərlə səsini qazanır. Çünki hətta prezident Zelenski istəsə belə, müharibəni 24 saat ərzində dayandırmaq gücündə deyil. Çünki prezident Zelenski Ukraynanın ali hakimi, diktator zadı deyil. Ukraynada bir xalq tərəfindən seçilmiş hakimiyyət var, parlament var, xalqın güvəndiyi ordu var, xalqın ən çox dəstək verdiyi təsisat ordu hesab olunur. Bu baxımdan bütün bunların, xüsusilə də xalqın özünün əhval-ruhiyyəsinin əleyhinə gedərək, heç kəs müharibəni 24 saat ərzində Ukraynanın əleyhinə olan şərtlər çərçivəsində dayandıra bilməz. Bunu nə Vladimir Zelenski edə bilər, nə bir başqası edə bilər. Rusiyanın əleyhinə olan da alınmaz. Hə, bəli, Rusiyanın əleyhinə olan da mümkün deyil. Çünki tərəflərdən biri belə deyək ki, ciddi məğlubiyyəti dadmamış, masa arxasına oturmayacaq. Bax, bu Azərbaycan-Ermənistan müharibəsində də belə idi. İkinci Qarabağ müharibəsindən əvvəl hər kəs anlayırdı ki, Azərbaycan torpaqlarının işğalı ilə barışmayıb. Ermənistan da Azərbaycanın işğal etdiyi ərazilərini azad etməyə hazır deyil. Ona görə də siyasi mərkəzlərdə belə bir qənaət yaranmışdı ki, ikinci müharibə qasılmazdır. Qoy bir ikinci müharibə baş versin, tərəflərdən biri sarsıdıcı məğlubiyyətə uğrasın. Ondan sonra artıq belə deyək ki, sülh müqaviləsinin imzalanması üçün şərtlər yaransın. Bu bütün dünyada belədir. Əgər tərəflərdən biri sarsıdıcı məğlubiyyətə məruz qalmayıbsa, digər də iddiasından geri çəkilmirsə, o zaman sülh müqaviləsi çox çətin olur. Və Azərbaycan təcrübəsi göstərdi ki, bu tamamilə haqlı məsələdir. Əgər Ermənistan sarsıdıcı məğlubiyyətə məruz qalmasaydı, heç şübhəsiz ki, sonraki sülh danışıqları pressi olmazdı. İndi istər Praqa görüşündə, istər Brüssel görüşündə Prezident İlham Əliyev hələ 2 il öncə bəyan elədi ki, Ermənistan Azərbaycanın 5 təməl prinsipini qəbul edib. O bazı prinsiplərə adlandırılan 5 təməl prinsipini qəbul edib. Niyə qəbul edib? Çünki sarsıdıcı məğlubiyyətə məruz qaldı və artıq döyüşməyə mənası oldu. Hətta Azərbaycanın 3 ən böyük rayonunu, Ağdam, Kəlbəcər və Laçını döyüşsüz geri qaytardı. İndi Ukraynada təxminən eyni strategiyanı seçir ki,
Rusiyanın bir bölgədə strateji məğlubiyyəti uğratmaq və ondan sonra digər bölgələrdə döyüşsüz azad olmasına nail olmaq. İndi buna nə qədər nail olacaqlar bilmirəm, amma əgər düşündükləri kimi Krımı azad etsələr, məncə bu Azərbaycan təcrübəsinin Ukrayna cəbhəsində tətbiqinə imkan yarada bilər. Yəni Krımı Ukrayna geri alsa, ondan sonra digər ərazilərində döyüşsüz azad olması ilə bağlı danışıqlar başlaya bilər. Amma nəzərə alaq ki, qarşı tərəfdə Rusiyadır, biraz mürəkkəbdir. Amma mən Fəqan bəy belə düşünürəm ki, həm Amerika Birləşmiş Ştatları, həm Avropa Birliyi ölkələri milyardlarla, bəlkə artıq trilyonu da keçib yardımlar elədilər və sabah əgər Rusiya öz istəyinə nail olarsa, bu boşuna xərclənmiş paralar demək deyilmi? Doğrudur. Onu diləməzlər. Doğrudur, bir o tərəfi var, amma təkcə söhbət belə deyək ki, paradan, puldan yetmir. Paradan, puldan önəmli məsələlər var. Məsəl üçün, Böyük Britaniya Avropa İttifaqından çıxandan sonra bir qlobal Britaniya strategiyası qəbul edib. Bu qlobal Britaniya strategiyası Rusiyanın Avrasiyada hegemonluğunu istisna edir. Qlobal Britaniya layihəsinin həyata keçməsi üçün Rusiyanın bu hegemon rolu azaldılmalıdır. Bunun üçün də Ukrayna məğlub olmamalıdır. Ukraynanın məğlubiyyəti Böyük Britaniyanın qlobal Britaniya layihəsinin gerçəkləşməsinin qarşısını alır. Digər tərəfdən, Avropa və Asiya arasında, xüsusilə Avropa və Çin arasında bir iqtisadi rəqabət var və bu da siyasi rəqabətlər də doğurur. Bu məsələlərin də əsas müstəvisi yenə Rusiya-Ukrayna cəbhəsində müəyyən olur. Əgər biz buraya Birləşmiş Ştatları, Kanadanı, Yaponiyanı, Cənubi Koreyanı, Norveçi və digər ölkələr də gəlsək, aydın görsənir ki, bu müharibə bütövlükdə bir çox dövlətlər üçün həll edici məsələdir. Bax, əgər Rusiya zəifləsə, ki təbii ki zəifləyir və getdikcə də zəifləyəcək, o zaman Yaponiya ilə danışıqlarda Kuril məsələsində daha asan güzəştə gedə bilər. Güclü Rusiya heç zaman güzəştə getməyəcək. Digər tərəfdən Rusiyanın zəifləməsi Şimali Koreyanın zəifləməsi deməkdir. Çünki Şimali Koreyanın əsas dəstəkləyən dövlətlərdən biri Sovet İttifaqı, daha sonra Rusiya olub. Bu Cənub Koreyanın həyata əhəmiyyətli maraqları çərçivəsindədir. Digər tərəfdən, Arktikada Kanada, Norveç və digər ölkələrin Rusiyanın çox ciddi bir rəqabəti var. Bütün bu dövlətlərdə həmin bölgələrdə öz maraqlarını, Şimal dənizində və digər bölgələrdə öz maraqlarını təmin etmək üçün Rusiyanın zəifləməsi lazımdır. Bu təkcə Birləşmiş Ştatların və yaxud da ki, Böyük Britaniyanın məsələsi deyil. Bu bütövlükdə Qərb dünyasının məsələsidir. Və xüsusilə də ki, Putin bütövlükdə bu Qərb dünyasının təməl dayaqlarına, onun üzərində dayandığı ideologiya, dəyərlərə qarşı ki, hücum eləyir. Bu, şübhəsiz ki, Qərb dövlətlərini çox ciddi narahat edir. Buna görə də bu, bir nəfərin, bir partiyanın, bir ölkənin hakimiyyətindən asılı məsələ deyil və Donald Trumpın da hakimiyyətə gələcəyi halda bu məsələ belə deyək ki, nə 24, nə də 24 gün ərzində həllini tapa bilməz. Yəni, Donald Trump populist və demagog bir adamdır, belə açıqlamalar verir, amma gerçək olan odur ki, nəinki 24 saat, 24 gün ərzində də məsələnin həlli mümkün deyil. Bu Biden hakimiyyətə gələnə qədər Qərb dünyasında, xüsusən də Amerikada plan belə idi ki, ilk öncə Çini zərərsizləşdirmək lazımdır. Çünki deyir, belə bir təsəvvür yaratmışdılar ki, Rusiyanı parçalamaq, Rusiyanı zəiflətmək 2-2-dir, çox asandır. Sadəcə Rusiyanı qabağa salsaq, Çin Rusiyanın böyük bir qisiminə iddialıdır, götürə bilər. Ona görə birinci Çindən başlamaq lazımdır. Amma hətta Obama hakimiyyətində də bu davam elədi, Trumpun hakimiyyətində. Amma Biden gələndə nəsə senari dəyişdi, Rusiyanı birinci önə saldılar. Və bax, bugün də belə bir təsəbbür var ki, dünya politologlar tərəfindən bu səhv idi. Yenə də birinci Çin. Görsünüz, o seçki kampaniyasında, marafonda Trump da deyir ki, biz Çindən başlamalıq, baş ağrısı əsas Çindir. Yəni, bu siyasət dəyişə bilərmi, doğrudan mı bu yanlış idi, yoxsa elə birinci Rusiya elə olmalı idi? Doğrusu, Çini önə çəkmək. Amerika Birləşmiş Ştatlarının Çinlə rəqabətindən irəli gəlir. Çünki Amerika Birləşmiş Ştatlarının iqtisadi gücünə görə ən yaxın ölkə Çindir. Rusiyanın təxminən
dünya iqtisadiyyatında 1.5% bir payı var. Bu Amerika Birleşmiş Ştatları üçün heç vaxt rəqib deyil. Dünya iqtisadiyyatının təxminən 25%-ni təşkil edən Birleşmiş Ştatlar Rusiya zəif bir ölkə kimi baxır və bir zamanlar Barack Obama bunu belə ifadə eləmişdi ki, Rusiya çox sayılı problemləri olan regional bir dövlətdir və bizim üçün rəqib deyil. Bu gerçəklikdir. Sadəcə olaraq Rusiyanın hərbi gücü və xüsusilə də nüvə gücü onu dünya dövlətinə çevirir. Əgər Rusiyanın nüvə arsenalı olmasa, dünya dövləti ola bilməz. Əhali də çox deyil, o boyda ölkədə. Bəli, tamamilə doğrudur. Təxminən 145 milyonluq bir əhalisi var. Amma əgər siz dünya iqtisadiyyatında 1.5% bir paya maliksizsə, bu deməkdir ki, siz dünya gücü deyilsiniz. Amma Çin, Hindistan, bunlar dünya gücləri olmaq iddiasında olan və ona doğru gedən dövlətlərdir. Bu baxımdan Çinin Birləşmiş Ştatlarının bir strateji rəqabəti var. Amma bu düşmənçilik deyil. Birləşmiş Ştatları iqtisadiyyatının Çinlə çox ciddi bir bağlılığı var. Birləşmiş Ştatların özünün iqtisadiyyatda Çinlə bərabər böyüyür. Yəni Çin, tək Çinsiz böyümür. Birbirinin içində. Bəli, bunları bəzən Siam əkizləri də adlandırırlar. Bu da bir müəyyən gerçəklik var. Çin böyüdükcə Birləşmiş Ştatlar da böyüyür. Ona görə də Çinin boğulması Birləşmiş Ştatların maraqlarına uyğun deyil. Çinin maraqlarına uyğun, Birləşmiş Ştatların maraqlarına uyğun olan odur ki, Çin Deng Xiaoping'in kursuna qayıtsın. Yəni Mao Zedong'un kursundan, hansı ki indi Xi Jinping yürüdür, o kursdan Xi Jinping geri Deng Xiaoping'in kursuna qayıdaraq qərblə əməkdaşlıq yoluna qayıtsın. Qərblə rəqabətdən yox, qərblə əməkdaşlıq yoluna qayıtsın. Belə fikirlər var ki, Deng Xiaoping'in vəsiyyətlərində buyurub ki, qərblə heç vaxt qarşı durmaya getməyin, əməkdaşlıq üstünlük verin. İndi, amma ondan əvvəl Mao Zedong'un vaxtında qərblə bir rəqabət və hətta düşmənçilik var idi. İndi Xi Jinping də özünü məhz Deng Xiaoping'in yox, Mao Zedong'un siyasi kursunun davamçısı hesab edir və ona görə də Deng Xiaoping'in qoyduğu qaydanın əksinə gedərək üçüncü dəfə hakimiyyətdə qaldı. Halbuki Deng Xiaoping iki dəfədən çox hakimiyyətdə qalmamağı bir qayda olaraq tövsiyə eləmişdi. İndi bax, bütün bunlar Çinin özünün daxilində çox ciddi bir proses gedir. Çin dövlət ağlı adlandıra biləcəyimiz cəryan Xi Jinpingə çox ciddi təzyiqlər edir və onun... Hətta bir ara dedilər, uzaqlaşdırıb, hakimiyyətdən... Bəli, məsəl üçün, bugünlərdə Xi Jinpingin insult keçirdiyi haqqında məlumat yayıldı. Bunun üzərində çox geniş Çinin sosial şəbəkələrində müzakirələr getdi. Bu aydın görsənir ki, Çin dövlət ağlı bu və digər şeylərlə dövlət başçısına təsir edir. Xüsusilə də belə də ki, Çin dövlət ağlanın aparıcı şəxs hesab eləyə biləcəyimiz Professor Feng Yutsun dəfələrlə açıq şəkildə Xi Jinpingin siyasi kursunun əleyhinə məqalələr yazır və Çini Rusiya qurban verməkdə iddiam eləyir. Hələ müharibənin ilk günlərində, mart ayında Professor Feng Yutsun bir məqalə yazmışdı və orada göstərdi ki, bu müharibənin, yəni Ukraynaya qarşı müharibənin sonunda Rusiya bir adıya çevriləcək və Çin bu müharibədə Rusiyanın yanında olmamalıdır. Bir neçə ay əvvəl Feng Yutsun növbəti bir məqalə yazdı və orada Rusiyanın məğlubiyyətinin qasılmazlığını sübut edən dəlillər yətirdi. Bütün bunlar onu göstərir ki, Çin dövlət ağlı hazır ki, siyasi kursuna razı deyil. Burada bir məqam var. Əgər siz bir totalitar sistemdə yaşayırsınızsə və belə bir missiyanın içərisindəsinizsə və dövlət də sizin fikirlərinizi dinləmirsə, siz bunu hökmən cəmiyyətə çatdırırsınız ki, mən dövlətin apardığı siyasi kursuna razı deyiləm. Feng Yutsun Çində bir nömrəli Rusiya şuna salir və istər Çin dövlət başçılarına, istərsə də Çin xaricilər nazirinə Rusiya ilə bağlı tövsiyələri verən şəxs hesab olunur. İndi əgər o Çin dövlət başçısına və xaricilər nazirinə verməli olduğu tövsiyələri cəmiyyətə açıqlayırsa, bu deməkdir ki, dövlət bu fikirlərlə razı deyil, o bu fikirləri cəmiyyətə çatdırmağına onu ifadə edir ki, mən dövlətdən apardığı siyasətdən razı deyiləm, gerçəklik bundan ibarətdir. Mənim də vəzifəm bunu açıqlamaqdır. Bundan sonra qərar verəsi cəmiyyətdir.
çox qəribə bir hadisə Davosda baş verdi. Davosda Çinin baş naziri faktiki olaraq dövlət başçısının siyasi kursundan zid fikirlər səsləndirdi və onu çox maraqlıdır ki, fikirlərinin Çin mətbuatında senzuriyaya məruz qaldı. Baxmayaraq ki, dünya mətbuatında o fikirlər yetmişdi, Çinin daxilində, Çin mətbuatında baş nazirin fikirlərini kəsdilər, senzuriyaya məruz qaldı. Bu onu göstərir ki, Çin dövlətinin içərisində də dövlət başçısı Xi Jinpingdən fərqli kurs aparan tərəfdarlar var ki, onlar bu mövqeyinə razı deyirlər. Çünki Çinin böyüməsi, qeyd elədim kimi, Birləşmiş Ştatlar, Avropa İttifaqı, Yaponiya və Cənubi Koreya ilə ticari əlaqələrin üzərindən böyüyüb. Məsələn, indi Xi Jinping Asiya ölkələrinə, Afrika ölkələrinə, Ərəb coğrafiyasına bir sıra, belə deyək ki, revanslar edir, bir sıra tədbirlər həyata keçirir və ifadə edirlər ki, biz qlobal cənubda mövqələrimizi gücləndiririk. Amma bunun o ifadə elədiyi qlobal cənubun təməlində dayanan Afrika bütövlükdə Afrika qidəsinin ümumdaxili məhsulu Fransanın ümumdaxili məhsulundan azdır. Yəni, siz o dövlətlərlə nə qədər yaxınlaşsanız da, o sizin iqtisadiyyatında ciddi bir qatqı saxlaya bilmək. Bax, bu günləri əgər Qərb bloku ilə, yəni Birləşmiş Ştatlar, Böyük Britaniya, Avropa İttifaqı, Yaponiya, Cənubi Koreya, Avstraliya və Yeni Zelandiya ilə münasibətlərini körləsa, o deməkdir ki, ondan sonra Çinin iqtisadiyyatı öz-özünə boğulmağa başlayacaq. Çünki bütövlükdə bu ölkələr, yəni Qərb bloku dünya iqtisadiyyatının 65%-ni təşkil edir. Əgər siz 65% o pazardan kənarlaşdırılsanız, o 35% pazara satdığınız sizi ayaqda saxlaya bilməz. Çin isə istehsal üzərində qurulmuş iqtisadiyyata malikdir. Məsəl üçün, İranın, Rusiyanın o dərdi yoxdur ki, mənim bazarlar tapım, bu istehsal elədiyim bazarları o da məhsulları satım. Amma Çinin bu dərdi var. Rusiya, İran, Səudiyyə Ərəbistanı daha çox təbii sərvətlər üzərində qurulmuş bir iqtisadiyyatdır və ona görə də belə deyək ki, daha dayanaqlı hesab olunur. Çünki siz istehsal elədiyiniz məhsulları satmaq üçün çox da bazar axtarmaq məcburiyyətində deyilsiniz. Bütün dünya, alıcı özü gəlir. Bəli, bütün dünyanın enerji daşıyıcılara ehtiyacı var. Ona görə də bunu satmaq üçün hökmən bazar tapılır. Amma siz istehsal elədiyiniz maşınları, dəzgahları, paltarı, hər şeyi, insandan istifadə elədiyi hər şeyi satmaq üçün varlı bazarlar tapmalısınız. Varlı bazarlar isə dünyada bircə dənədir. Bu qərb bazarlardır. İki dənə deyil. Yəni Avropa İttifaqının ərazisi, Amerika Birləşmiş Ştatları, Koreya, Yaponiya bunlar varlı bazarlardır və siz bu bazarlarda istehsal elədiyiniz məhsulları sata bilirsiniz. Tamamilə doğru deyirsiniz. Çünki Çinin tam belə deyim, cəsarətli şəkildə Rusiyanın yanında durmamasının bir səbəbi də bundan aydınlaşılır. Çünki Qərb Rusiya ilə bütün sanksiyaları qoydu, körpüləri yandırdı. Amma bunu Çinlə eləsə, Çin doğrudan da çökər. Bunu artıq tamamilə doğrudur. Bir kəlmə əlavə eləyim. Çinin bankları və şirkətləri Rusiyada məsafə saxlayır. Hətta son günlər Çinlə yuan üzərindən də əməliyyatlar aparmağa dayandırıblar. Dollar, avro və digər qərb valyutalar üzərindən əməliyyatlar dayandırmışlar. İndi öz milli valyutalar üzərindən də əməliyyatlar dayandırıblar. Bu bankları və iri şirkətləri bir neçə ay bundan əvvəl çağırdılar siyasi büroya və onlara dedilər ki, biz Rusiyanın sizin əməkdaşlıq etməyinizi istəyirik. Onlar deyib ki, bu sizin siyasi maraqlardır, amma biz şirkətlərimizi, banklarımızı qorumaq məcburiyyətindəyik. Əgər Qərbin maliyyə sistemindən çıxsaq, banklar və şirkətlər çökəcək. Ondan sonra siyasi büro ağlın yığıldı başına ki, əgər bunlar çöksə, o deməkdir ki, Çin iqtisadiyyatı çökəcək və milyard yarımlıq əhalini yedizdirmək lazımdır. Ona görə də şirkətlər, banklar müstəqil davranırlar. Daha siyasi büro və yaxud da ki, Xi Jinping administrasiyası və yaxud da ki, baş nazir onlara göstəriş verə bilmir ki, Rusiya ilə bir o əməliyyatı aparın və yaxud da aparmayın.
Bu baxımdan başqa bir məqam da var Çində. O da oxumuş təbəqədir. Çində təxminən 250 milyon nəfər oxumuş təbəqə var və onlar yaxşı həyatı, qəlb həyat tərzini arzulayırlar, o standartları arzulayırlar. O baxımdan onları geriyə, Maçidon dövrünə qaytara bilməlisiniz. Və buna heç şübhəsiz ki, simpin nəzərə almaq məcburiyyətindədir. Belə deyərdə olsa, siz də davam edin, bəyənməyə, paylaşmağa, suallarınız olarsa buyurub yaza bilərsiniz və ikinci mərhələyə keçirik. Xaqanı bəy, deməli, bu İsrail Qəzza bölgəsində bu müharibə başlayanda belə bir fikir ortaya atıldı ki, artıq Rusiya-Ukrayna savaşı arxa plana keçdi, hazırda gündəmdə. Bu da amma heç də o rol oynamadı. Amma buna baxmayaraq orada qanlar tökülür, orada müharibənin miqyası tez-tez böyüyür, kiçilir və bu gündə səhər-səhər Livanı yenidən İsrail bombalayıb. Çox qəribədir. Dünya çağırış elədikcə İsrailə, ateşkəs dedikcə, günahsız insanların qırılmasını iddia elədikcə, sanki İsrail daha da qızışıb, daha başqa yerləri olan təpələrini, nə bilim, digər Livanı, Suriyanı, müəyyən ölkələri, Yəməni bombalamaqla məşğuldur. Bu məqsədi nədir əslində? Bu ssenarini quran həm İsrail dövlət kimi, həm də bu oyunu quranların məramı məqsədi nədir? Rusiya-Ukrayna müharibəsi başlayanda ifadə elədik ki, bu bütün dünyadakı münaqişələri alovlandıracaq. Çünki bu çox böyük müharibədir və heç şübhəsiz ki, donmuş münaqişələri hökmən alovlandıracaq. Həmin donmuş münaqişələrdən biri Ərəb-İsrail münaqişəsidir. Ərəb-İsrail münaqişəsində heç şübhəsiz ki, günahsız ölən insanların, xüsusilə də ki, qadın və uşaqların ölümü acı hadisədir. Amma burada başqa bir məqam var. Bu günə kimi Ərəb coğrafiyasındakı dövlətlərin böyük hissəsi, yəni Ərəb dövlətlərin çox böyük hissəsi İsraili tanımır və tanımaq istəmir. Çox böyük dövlət siyasətinin təməlində dayanan İsraili bir dövlət kimi məhv eləməkdir. O cümlədən Ərəb coğrafiyasındakı radikal dini qruplaşmaların, hərbi siyasi qruplaşmaların əsas məqsədi İsraili bir dövlət kimi məhv eləməkdir. İsrail də ən təbii haqqından, özünü müdafiə etmə haqqından təbii ki, vaz keçə bilmir və keçmir. Bax, münaqişənin kökü buradadır. Bu coğrafiyadakı dövlətlər, məsələn, İranın bilirsiz, dövlət siyasətidir İsrailin bir dövlət kimi məhv olması. Siz bundan imtina etmədikcə, İsrail başqa siyasət apara bilməz və dünyada onu başqa siyasətə vadar eləyə bilməz. Çünki bunun özü-özünü hökmən qoruma, bu istər insan olsun, istər dövlət olsun, bir nümrəli təməl haqqı özün müdafiə haqqıdır. Digər haqlar bundan sonra gəlir. Birinci haqq özün müdafiə haqqıdır. Əgər bir insan hücuma məruz qalırsa, bu onun ən təbii haqqı özün müdafiədir. Və bu hüququla ona bəraət verir. İstər dövlət olsun, istər fərd olsun. Burada da Ərəb coğrafiyasındakı dövlətlər nə qədər ki, İsrail ilə diplomatik münasibətlər qurmayıblar, nə qədər ki, İsrail dövlətini tanımırlar, bu məsələləri sülh yolu ilə, danışıqlar yolu ilə həll etmək mümkün deyil. Siz yox etmək istədiyiniz bir dövlətlə heç cürə sülh danışıqları və yaxud da ki, diplomatik danışıqları aparaq, hansısa bir dinç yanaşı yaşamaya gəlib sata bilməz. İlk addım mənim qənaətimcə ondan ibarət olmalıdır ki, bu Ərəb coğrafiyasındakı dövlətlər İsraili bir dövlət kimi tanımalıdırlar və ondan sonra İsrailin qarşısında və dünyanın qarşısında məqsəd qorulmalıdır ki, biz burada bir Yahudi dövlətinin varlığını, mövcudluğunu, yaşama haqqını tanıyırıq. Amma bundan sonra bu Fələstin məsələsi İsrail tərəfindən həllini tapmalıdır. Amma Xəqan bəy, biraz icazə verin, razılaşmayayım. Bəlli sərhədlər kimi Fələstinlə İsrail 47-ci ildə dövlət kimi BMT qərar verdi. Amma getdikcə siz özünü müdafiə eləmək hüququ var. Təbii ki, bir dövlətin, millətin o hüququ var. Amma getdikcə xatırıysa Erdoğan da Davos'daydı deyəsən. O xəritəni göstərdi ki, hər 10 ildən bir İsrail böyüyür, Fələstin kiçilir. Və bu sonucda belə deyim, Fələstinləri sıxıbla bir tərəfə, İsrail də dövlət kimi dünya tanıyıb rəsmən, amma Fələstin hələ muxtar qurumdur, konkret bir sərhədi yoxdur. Sanki
İsrail onları o bölgədən çıxartmaq istəyir. Bugünkü oyun da ona bənziyir. Əgər beləcə 47-ci ildəki sərhədlərini mən Cərəb dövlətləri də razılaşar. Amma niyə olmur? Bax, bu 20-ci əsrdə bir dəfə Vəfa Quluzadədən bir 10-15 il öncə rəhmətlə müsahibəsində dedi, 20-ci əsrdə bütün Ərəb dövlətləri 4 dəfə birləşib İsraili siz dediyiniz kimi yox eləməyə, amma həmçində də uduzublar. Uduzduqca İsrailin və Qərb dünyasının əl qolu açılıb. Xüsusən də bu 60-cı illərdə bir Ərəb baharı kimi deyək orada Qəddafi hakimiyyətə gəldi, Hüsnü Mübarək, Səddam, nə bilim, Bəşər Əsəd və bütün bunlar Hafiz Əsəd üzr istəyirəm. Onların hamısını hakimiyyətə gətirdilər ki, İsraillə işiniz olmasın. Və bugün biraz o məntiqsiz çıxmırmı sizcə? Bax, Fələstin tanımırlar. 47-ci il müharibəsi hələ İsrail dövlətinin mövcud olmadığı bir dövrdə bax. Başlayıb. Yəni, Yəhudi icmasına qarşı bir müharibə başlayıb və onun nəticəsində İsrail dövləti yaranır. Ondan sonra 67-ci ildə 6 Ərəb dövləti, daha doğrusu 7 Ərəb dövləti birləşərək İsrailə qarşı müharibəyə başlayıblar. Yəni, bütün müharibələr Ərəblərin təşəbbüsü ilə başlayıb, məğlubiyyəti ilə də bitib. İsrailin böyük dövlət xadimi Xanım Qulda Meyrin çox gözəl bir sözü var. Birləşmiş Ştatlarında o 6 günlük müharibə ərəfəsində deyir ki, siz bizə silah versəniz, biz özümüzü o silahlarla müdafiə edəcəyik. Əgər siz silah verməsəniz, biz özümüzü daş kəsəklə müdafiə etmək məcburiyyətindəyik. Yəni, Yəhudi xalqı o bölgədə öz dövlətini qurmaq məcburiyyətində və onu qorumaq məcburiyyətindədir. Ətrafında 300 milyonluq bir xalq mövcuddur, bir neçə dövləti olan toplum mövcuddur və orada ya bu xalqlar razılaşır, dinç bərabər yanaşı yaşamağa, ya da ki, bu müharibələr daim davam edəcək. Ümumiyyətlə, istər bizim coğrafiyada olsun, istər Balkanlarda olsun, istər Ərəb coğrafiyasında olsun, xalqlar ya dinç bərabər yanaşı yaşamağa qərar verir və problemləri də ondan həll edir. Ya da ki, bu münaqişələr daima davam edir və sonunda da tərəflərdən birinin belə deyək ki, məğlubiyyəti ilə davam. Niyə indiyənə kimi İsrailə qarşı çox ciddi baskılar olmuyor? Çünki bütün müharibələrin təşəbbüsçüləri Ərəb coğrafiyasından gəlir və çoxluğun azlığa qarşı müharibəsində heç şübhəsiz ki, dünya o azlığı müdafiə eləməlidir. Çünki əgər siz azlığı müdafiə eləməsən, çoxluq onu tamamilə məhv edə bilər. Xüsusilə də ki, orada belə deyək ki, dəyərlər baxımdan baxanda da şübhəsiz ki, Yahudi xalqının, İsrail dövlətinin öndə olduğu çox aydın görsənir bir məsəl üçün, indi bəlkə də çoxları bilmir, İsrailin təxminən 2 milyona yaxın Ərəb mənşəli vətəndaşı var. Bunlar çox yaxşı işləyirlər, çox yaxşı əmək haqqı alırlar, öz dillərində nə istəyirlər, danışırlar, yazırlar, oxuyurlar, televizorları var, nələri var. Yahudi dövləti bunları heç nəyə qadağan eləmir ki, sən öz dilində kitabın olmasın və yaxud televiziyan olmasın. Çox normal insan kimi yaşayırlar. Amma siz gəlin, baxın, görün, o Ərəb coğrafiyasında Ərəblərin özləri insan kimi yaşaya bilirmi? Bax, belə bir səhniyə, mənzəriyə də baxanda dünyanın heç şübhəsiz ki, rəyi həmin İsraildən, Yahudi xalqından yanaşı olur. Və yaxud da ki, siz Yahudi xalqının dünya mədəniyyətinə, bəşəriyyətin mədəni irsinə, elmi irsinə verdiyi töhfələrə baxın, o bir tərəfdə indi Ərəb coğrafiyasında baş verənlərə baxın. Bunlar hamısı Ərəb toplumunun əleyhinədir. Ərəb toplumu dəyişmək, çağdaş dünyanın bir hissəsi olmaq əvəzinə, çağdaş dünyaya qarşı dayanmaq. Orta əsrlərə qayıdır. Bəli, çağdaş dünyaya qarşı dayanmaq və o çağdaş dünyanın da öz dəyərləri üzərindən daima təhdid eləmək. Məsəl üçün, Ərəb coğrafiyasına istər prezident olsun, istər onun müşahidə edəni olsun, istərsə də sıravin insanlar. Yəni, başa çıx qadınları nəzərdə tuturam, başa çıx gedə bilməz. Deyir ki, bizim dəyərlərimiz budur, siz hökmən başınızı örtməlisiniz. Yəni, siz dəyərlərinizi bir başqasına məcbur edirsiniz ki, mənim dəyərlərimə rəiyyət elə. İndi tutaq ki, onu ilk dəfə Donald Trumpın xanımı pozdu və Səudiyyə Ərəbistanda Donald Trumpdan qorxduğu üçün ona etiraz eləyə bilmədi. Səudiyyə Ərəbistanına gələndə başını örtmədi. Amma halbuki İrana və digər Ərəb dövlətlərinə gələndə
Avropalı siyasətçi xanımlar və yaxud da ki, siyasətçiləri müşahidə edən xanımlar hökmən başını örtməyə məcbur edirlər. Bu deməkdir ki, siz öz dəyərinizi ona məcbur edirsiniz. İndi belə deyək ki, İran prezidentinə və yaxud da ki, Səudiyə və ya digər ərəb liderlərinə qərb ölkələrinə gedəndə məcbur edirlər ki, başınız açın. İran prezidentinin yanında gedən xanıma məcbur edirlər ki, siz Avropaya gəlmişsiniz və yaxud Birləşmiş Ştatlara gəlmişsiniz, bizim dəyərlərimizin baş açığı təbliğ edir, siz başınızı açmaq. Belə bir şey yoxdur. Yəni, bunu müsəlman dünyası başa düşmür. Hətta bizim toplumda da bir çoxları bunu başa düşmür. Siz inandığınız inancı yaşamaqda azadsınız. Amma bunu başqasına təlqin eləyə bilməzsiniz. Bunu başqasına məcbur edə bilməzsiniz. Birisi başını örtmək istəmirsə, İranda və yaxud da ki, Səudi Ərəbistanda bunu ona məcbur eləmək faktiki məcburiyyətdir. Bunu dünya qəbul eləmir. Çağdaş dünyada bu çox eybəcər görsənir və müsəlmanlar da istəyir ki, eybəcər görsənmələrinə baxmayaraq, bəşəriyyət onları müdafiə eləsin. Bax, indi qərb dünyasını qoydum kənara. Siz gedin Hindistana, Çinə, Yaponiya, baxın görün, müsəlman dünyasının indiki halına rəğbət bəsləyən varmı? Onu bir-birədəki qəbul edən varmı? Bax, bunu anlamırlar. Deyirlər ki, bizim dəyərlərimiz. Bəli, hər bir insan inandığı inancı yaşamaqda azaddır. Bundan da təməl hüquqlar çərçivəsinə daxildir. Heç kəsi inandığı inancdan onu yaşamaqda məhrum edə bilmək. Amma siz də başqasına... Ayaqlaşmaq da lazımdır mənə şey. Bəli, amma siz də başqasına məcbur edə bilməlisiniz ki, sən hökmən başını örtməlisən, bu mənim dəyərimdir. Bu nə deməkdir? Bir Avropalı başını örtmək istəmirsiniz, siz onu necə məcbur edirsiniz? Və mən belə deyək ki, diplomatik etika xatirini o sizin tələbinizə əməl eləyir, amma bu sizi daha eybəcər göstərir. Bu baxımdan Səudi Ərəbistanının Vəlihət Şəhzadəsi Məhəmməd bin Salman bu günlərin bu Ərəb coğrafiyasında ən mütərəqqi şəxs kimi görsənir. Bir çox şeyləri qarşısına açıb ki, bu olar. Məsəl üçün, əvvəllər... O qadın maşın sürməsinə doyur. Bəli. Məsəl üçün, əvvəllər Ərəb coğrafiyasında, xüsusilə Səudi Ərəbistanında insanların portretini harada çalışmaq. Amma indi Səudi Ərəbistanda, Əl-Riyadda Ronaldo'nun böyük portretini asırlar. Yəni, bu adam artıq müəyyən, mən deyərdim ki, belə deyikdir, toplumun müəyyən qədər modernləşdirir, dövlətin müəyyən qədər modernləşdirir. Çünki anlayır ki, modernləşməsə, çağdaş dünya ilə ayaqlaşa bilməz. İranda da eyni proses gedir. Məsəl üçün, prezident seçilən Məsud Pezeşiyan bunu anlayır. İran toplumunun böyük siyasi bunu istəyir və hakimiyyətdə müəyyən kəsimlə bunu anlayır ki, bu qaçılmaz bir şeydir. Siz dünya ilə tamamilə qarşı durmada, dünyadan tamamilə təzid olunmuş bir şəkildə uzun müddət mövcud ola bilməzsiniz və belə bir şəraitdə də öz haqlarınızı qoruya bilməzsiniz. Bilirsiniz, haqlı olmaq yetərli deyil. Siz haqlarınızı doğru... Güclü olasın gərək. Bəli, onunla yanaşı həm də haqqınızı doğru yöndə, doğru tezislərlə, doğru şəkildə təqdim edə bilməzsiniz. Heç kəs sizi anlamaz. Haqlı olmaq yetərli deyil. Əgər sizin çox belə deyək ki, mənfi bir imiciniz, obrazınız varsa, öz haqqınızı qorumaqda hökmən çətinlik ki, birinci siz o haqqınızı qorumaq üçün öz imicinizi dəyişməlisiniz. Ərəb coğrafiyası dəyişməsə, nə orada sülh olmayacaq, nə də öz haqqını qoruya bilməyəcək. Çünki mən kənardan baxıram, onlara haqq verə bilmirəm. Çünki o toplumun ki, Allah ifadələrinə, Allah çağırışı ilə baş kəsirlər, dünya bunu anlaya bilməz. Amma Ərəb coğrafiyasına gedin, baxın, hər yerdə azacıq, belə deyək ki, fikir ayrılığına, fərqli fikirliyə görə insanları öldürürlər. Siz fərqli fikirliyə görə insanları öldürə bilməzsiniz. Ona qalsa, gəlir sizi də başqa coğrafiyada öldürsünlər. Çünki sizin fikirlərinizdə başqa coğrafiyada fərqli fikirlikdir. Gəlir Çində, Hindistanda, Avropasıda, Amerikasıda sizi öldürsün ki, siz doğru düşünmürsünüz. Bu müsəlmanlar fərqli düşünməyə, fərqli fikirliyə alışmasa, heç zaman öz haqlarını doğru müdafiə edə bilməzdir.
Yaxşı izah elədiniz. 3 gün sonra Pezeşkiyanın andişman mərasimidir. Nələr dəyişə bilər? Qısa danışaq, çox danışmırız, amma istəyən bir qısa toxunasın. Məsud Pezeşkiyan İran dövlətinin prezidenti seçilib. Yəni, bu Güney Azərbaycanın prezidenti olsaydı, bizim ondan gözləntilərimiz tamamilə fərqli olardı. Amma o, İran dövlətinin və hansı dövlətinkin teokratik rejimin çox saylı təsisatları var. Yəni, prezident həmin təsisatlardan biridir. Xalqın seçdiyi prezidentin səlahiyyətlərinin təsdiq olunması belə bir neçə mərhələdən keçir. Və onun üzərində parlamentin, dini rəhbərin və digər təhsilatların çox ciddi bir təsiri var. Amma mən qənaətimcə Məsud Pezeşkiyan Azərbaycan türkləri üçün və bütünlükdə İran toplumu üçün özünün tarix missiyasını artıq həyata keçirib. İlk dəfə İranda dini kimlik üzərindən deyil, milli kimlik üzərindən çıxış edərək prezident seçkilərində iştirak edib və bu milli kimliyi də qabartması ilə də hakimiyyətə gəlib. Bu, İranı hökmən dəyişəcək bir prosesin bir mərhələsinin bitib, ikinci mərhələsinin başlamasıdır. Bax, indi artıq Azərbaycan dilində, yəni İran Konstitusiyasının 15-ci maddəsinə uyğun olaraq digər xalqların da öz dillərində təhsil almaq hüququnun gerçəkləşdirilməsi ilə bağlı addımlar atılması gözlənilir. Artıq bununla bağlı bir komitə də yaradıb. 15-ci maddə komitəsi adlanan bu qurum belə deyək ki, təcrübə olaraq Cənubi Azərbaycan şəhərlərində xalqın öz dilində, yəni ana dilində, türkçəsində təhsil almaq hüququnu gerçəkləşdirməyə başlayacaq və çox güman ki, bunu da tədricən bütün İran coğrafiyasına yayacaqlar. Bu deməkdir ki... Artıq dəyişmənin bir təməl prinsipidir əslində. Bəli. Amma məsələn, bir şey də var, hətta bundan sonra bir iş görməsə də adam... Tamamilə doğru. Adam dedi ki, mən evdə farsça danışmağa qoymamışam. Bugün İranda, İran coğrafiyasında türkçə danışmağa utanan, çəkilən artıq onlara bir... Bəli. Ürəkləndirdi. Tamamilə doğru. Bunun özü bəsdir. Bəli, sonra... o bir böyük mərhələdir, böyük xidmətin göstərdi. Bunu haqqını vermək lazımdır. Bəzən mən baxıram, Güney Azərbaycandan olan fəalların bir çoxu Məsud bəyi haqsız yerə tənqidə tuturlar. Yenə ifadə edirəm, biz onun İran dövlətinin prezidenti olduğunu bilirik. Amma böyük bir xidməti olduğunu da qeyd etməliyik ki, o ana dilində, türkçədə danışdığına, türk kimliyini çox kəskin şəkildə, qəti şəkildə vurguladığına görə adam tarixə, millətə böyük bir xidmətini göstərir. 1925-ci ildən bu yana Təbrizin küçələrində 1 milyon adam yığılıb haray haray mən türkəm sözünü də deməmişdi. Başqa tələblərlə çıxmışdılar, amma mən türkəm, türkə mahnılar, Quzey Azərbaycan mahnıları... Bəli, bəli. Quzey Azərbaycan şair və bəstəkarlarının bəstələdiyi musiqi Azərbaycan yurduna, vətəninə həsr olunmuş Azərbaycan mahnılarının sədası altında Təbrizdə, Ərdəbildə və digər Azərbaycan şəhərlərində seçki kampaniyasının gedəcəyini 30 il əvvəl, 10 il əvvəl, hətta 5 il əvvəl heç kəs təsəvvür edə bilməli. Bu, Məsud Pezeşkiyanın xidmətidir. Mən qənaətimcə, İran bundan sonra iki millətli dövlətə doğru gedəcək. Artıq birinci mərhələ başa çatıb. Bunu Pezeşkiyan eləyəcək və yaxud ondan sonra bir başqa seçəcək, bunu deyə bilmədi. Təbii ki, təbii ki. Son sualımı verim, biraz istəyərdim qısa. Mən zaman-zaman bəzi saytlar, kanallar, portallar başlığa çıxardır, Ermənistan-Azərbaycan müharibəsi filan. Mən bir mənalı olaraq öz fərdi çıxışlarımda da Ermənistanla Azərbaycan arasında bir də müharibə olmayacaq qənaətindəyim. Siz politoloqsunuz, sizin yəqin öz baxışınız olar. Bu son günlər yenə də Fransa silah verdi, İran nə bilim silah verdi, Amerika orada hərbi təlim keçirilir. Mən maraqlandıran oldu. Əgər doğrudan da Ermənistan belə güclü silahlanırsa, bu Azərbaycana mı qarşıdır, yoxsa gələcəkdə Rusiyanın müqavimətini sındırmaq üçündür? Ermənistanın Rusiyadan hərbi siyasi iqtisadi asılılığı var idi. İndi Ermənistanın elədiyi cəhdlər Rusiyanın hərbi siyasi iqtisadi asılılığından çıxmaq cəhdidir. Bu bizə qarşı deyil. Çünki Ermənistan Azərbaycana qarşı müharibə aparmaq iqtidarında deyil. Hazırdakı dünyadakı geosiyasi vəziyyətdə ona imkan vermir.
Azərbaycana qarşı Ermənistan yalnız bir halda müharibə aparacaq. O da Hindistanın dünya lideri olduğu dövrə təsadüf edəcək. Hindistan dünya lideri olmadığı müddətdə nə Fransa, nə Amerika, nə bir başqası Ermənistan-Azərbaycan müharibəsində heç zaman maraqlı ola bilməz. Çünki bu bütövlükdə, regionda həmin dövlətlərin özlərinin maraqlarına zid proseslərə gətirib çıxarır. Nə Birləşmiş Ştatlar, nə Böyük Britaniya, nə Avropa İttifaqı Cənubi Qafqazda yeni müharibə istəmir. Bu bir mənalıdır. Cənubi Qafqazda yeni müharibə hazırda Rusiyanın da maraqlarına ziddir. Rusiya əgər bir günləri belə deyək ki, əvvəlki böyüklüyünü qaytarsa, o zaman Ermənistanda hakimiyyət dəyişikliyindən sonra Azərbaycana qarşı Ermənistanı qızışdıra bilər. Amma mən artıq Rusiyanın buna imkanlar çatacağına inanmıram. Amma yeganə bunun təhlükəsini mən Hindistanın dünya dövləti olacağı halda heç şübhəsiz ki, ona kimi də Azərbaycanda böyük Azərbaycan qurulacaq və o təhlükə də ortadan qalxacaq. Yəni, bizim xalqımız bilməlidir ki, Azərbaycan üçün Ermənistan, erməni məsələsi dəftəri qapanıb. Və tamamilə razıyam. Həm də bilmək olmaz Hindistan dünya gücü olanda bizim tərəfimizdə olacaq, yoxsa Hindistanın. Bəli. Çünki iqtisadi tamamilə doğrudur. Tamamilə doğrudur. Bizə tamamilə doğrudur. Çox maraqlı. Bizə də silah satır yeri gəlmiş. Bəli. Yəni Hindistan tamamilə doğrudur. Ermənistandan çox bizə silah satır. Bunu hərbi ekspertlər də deyir. Belə çox sağ olun Xəqan bəy. Mən təşəkkür edirəm. Allah razı olsun. Çox yaxşı məlumat verdiniz. Mən istəmədim elə o çeynənmiş şeylər olsun və istədiyimi də bildiyim düşünürəm ki ala bildim və sizin üçün də maraqlı oldu. Sağ olun, salamat qalın, kadr arxasından çəkinməyin.